General leytenant göstereyim size. Neredeyse benimle bir yerde okuyordu bu. Neredeyse. Baka. General leytenant. Devlet serhat hizmetinde olaylar bitmir. Ama bu general leytenant da ama Elçin Guliyev'in zerre kadar günahı yoktu. Eksine Elçin Guliyev bu general leytenantı sevmir. General leytenant Reşat Sadıqov. Bakın ha. Bayağıçı. Bayağıçı. İndi görün bunun arvadını kim qayırır ha. Bayağıçı bak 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 size göstereyim. Bak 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 bu. Bu bak bu polkovnik Hans Çindi 3 günden sonra general alacak. Bak bu polkovnik 3 günden sonra görürsün prezidentin kararını mən prezidentten qabaq açıqlayıram ha. Heç kim bilmir. Heç arada yayınlanmayayım. Mən prezidentin kararını prezidentten qabaq açıqlayıram. He Putin'in kararını Putin'den qabaq açıqlayanda İlham Əliyev nə poxtu ki? Deməli bak bu polkovnik Hans Çindi 3 günden sonra general olacak. Bəhmən Naxçıvan'da diviziya komandiri, Sərhəd Qoşunan diviziya komandiri. Bəhmən Babayev, əsgəri alçaldan bu polkovnik. Əsgərlərimizi yaxşı alçaltdığına görə İlham Əliyev general verən bu polkovnik. Bu polkovnik indi general olacaq. Bunun arvadını kim qayırır? Bunun arvadı Rəşad Sadıqovun. Yəni DSK-nın baş qərargah rəisi Mehriban Əliyevanın qohumu Rəşad Sadıqovun. Bax bunun pastelindən çıxmır. Onun arvadı bak bunun pastelinden çıkmır. DSK'nın baş qərargah rəisi. Rəşad Sadıqov bak bunun. Mehriban Əliyevanın qohumudur. İndi görün ne diyeceğim bundan size. Ve dərd orasıdır. O bu onun arvadını qayırır. Bunun da arvadı DSK'nın rəisinin pastelinden çıkmır. Elçin Quliyev bunun arvadını demek olar ki həftədə bir dəfə çaldırır. Bak Elçin Quliyev de bunun arvadını həftədə bir dəfə çaldırır. Özde qəşəng arvadı var ha. Belə mamili matan. Necə 90-60-90 quymaq kimi arvadı var. O yiyir, əsgərin pulunu yiyir. Quymaq kimi arvadı var. Deməli, dəyərli vətənim, gəlin baxaq. General leytenant Rəşad Sadıqov. Deməli, sərhəd xidmətinin baş qərargah rəisi. Deməli, bu general leytenant olan vaxtda Naxçıvanda zastavada xidmət edərkən bu general sadəcə leytenant olan vaxtda leytenant olan vaxtı bu general Naxçıvanda zastavada xidmət edərkən gecə vaxtı xidməti əraziyə çıxıbdı. Xidməti əraziyə çıxıbdı gecə vaxtı. Ve postunu, döyüş növbəçiliyini, postunu, xidmətini qoyub ailəsini də götürüb qaçıb. Gecə vaxtı xidməti əraziyə çıxıb və xidmətdən qorxaraq zastavadan ailəsini ərazisindən ailəsi qarışıq qaçıbdı. Xidmətdən qorxub leytenant onda qaçıbdı. Ondan sonra təzəcə arvad almışdı. Arvadı tərəfindən Mehribana qohum olduğu üçün indi bu general leytenant baş qərargah rəisi o zamanki leytenant qaçan leytenant hansı ki vətənə xəyanətdən ittiham edilməli idi. Ve bu Mehriban Əliyevan arvad tərəfdən arvadı Mehribana qohum olduğu üçün işıq sürətindən bunu böyüdüblər vəzifəsini. Elçin Quliyevin ən zəhləsi getdiyi generallardan biri de bu general leytenant. Aman olsun ki Mehriban dalında durubdur. Bata bilmir. burada yazılar artık Rəşad Sadıqov dezertid. İndi yeni məlumatlar geldi. Onu yazsınlar. Mən onu da oxuyacağım size. Deməli Rəşad Sadıqov general leytenant 97-ci il buraxılışıdır. Yani 97-ci il buraxılışı olan bu general 12 yıl sonra 2011-ci ilde yani 12-13 yıl sonra general aldı. Fikir verin ha. Cemaat kapitan alanda kapitan almalı vaxta bu ordudan kaçan zastavanı koyup kaçan bu sürtük general leytenant o zaman leytenant olan da zastavanı koyup arvadını da götürüp kaçırdı. Ve bu adam bakın değerli vətənim 97. ilde 98-99'da Naxçıvan'da ailəsini de götürür kaçır postdan kaçır postu koyup kaçır əskərləri koyup kaçır bu tutulmalı vətənə xəyanətdə itham olunmalı bir halda bunun arvadı Mehribanın qohumuymuş ve Mehriban Əliyevanın göstərişindən bu 11 il 12 il ərzində general mayoru taxır çiyninə. Fikir verin. 11-ci ildə 99-cu 2000-ci ildə vətənə xəyanətdə ittiham olunası bir adam Mehriban Əliyevanın gücündən 10 il ərzində general mayoru vurur çiyninə.
Yani 2011. ilde general mayor olan Reşat Sadıkov bir neçə ay sonra 2012. ildə general leytenant olur. Allah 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 Allah, gör Hasan Ası Qəhbələr general oldu, Qabil sən olanmadın. Oy, anasının başını tutan, Mehribanın hansısa bir qohumunun cırığını alan. Oy, oy. Elçin Quliyev bu generaldan zəhləsi getdiyi üçün prinsipə bunun arvadını, Elçin Quliyev də görür ki, Mehribanın adamıdır, arvadı Mehribanın qohumudur. Prinsipə Elçin Quliyev hər həftə bunun arvadını çaldırır. Aya, halaldır Elçin sağ, halaldır. Elçin, səni yecan adamsan ki, alqışlayıram. Yecanə general polkovnik sən ki, alqışlayıram səni. Bir də Cavid Qurbanov səni alqışlayıram. İkiniz də qatızdırmısınız. İkiniz də paşa evlərdə deşik qoymamısınız. Elə tikə-tikə gedirsiniz. Eşq olsun. Bax, belə tikin. Deməni deyilən vətələrin, Cavid Qurbanov deyir, mehriban qalıb bir dənə. Nəslin hamısını qayırmışam, bir dənə mehriban qalıb. Cavid, Qurbanov Cavid, halalın olsun. Sən ki, kəlbəcərlərlə görüşə gedəndə yüzdüklər paylayıb, cəmaatı banladıbsan dihlərə, o daşların üstə çıxardıb qayaların ki, ay kəlbəcərlər, sizin Allahınız gəldi, ay kəlbəcərlər. Sən ki, bunu dedizdirmisən o dağlar oğlanlarına, o mərd kəlbəcərlərə. Sadə nə deyim mən? Elçin Quliyev, sən də eşq olsun ki, Heydər Əliyevin soyunu kökünü qayra-qayra gedirsən. Fəxriyə Xələbovadan çıxardırsan, Mehribanın bu bir general leytenan Rəşad Sadıqovun arvadı Mehribanın qohumuna soxursan. Ondan çıxardırsan buna soxursan. Bundan çıxardırsan bu. Halaldır əzizə. Halaldır. Mehribanın da nəsli deyir ki, ancaq generala verəcəm. Elə bilirsiniz siz. Ay yenə qıdığım tutdu. Yenə qıdığım tutdu. Elə bilirsiniz siz. Elə bilirsiniz siz Cavid Qurbanov general deyil. Cavid Qurbanov Dəmir yolları o qapalı da bir cəmiyyət elbəl. Sanki orada hamısı deşiymiş, qapalıyıblar. Sanki orada Dövlət Təhlükəsi Xidmətinin bir obyekti 51-ci, Azərbaycandan həm 151-ci bölgəymiş, oranı belliyiblar. Cavid Qurbanov da dəmir yolları üzrə general polkovnikdir, general polkovnik. Nə danışırsa, Mehribanın qohumları and içib, ancaq generala verəcəklər. Ancaq. Azərbaycanlısa generala verəcəklər. Deməli, dəyələmədənənin burada bir məlumat da gəldi elə bunu ilə bağlı. Bunu ilə bağlı bir məlumat da gəldi. Zastavada növbətçi olduğu vaxtı yatdığı yerdə stola bağlamışdılar bunu. Əskərlər qışqırırdı. Zastava həyəcan ayılır, yerə yıxılır yerə. Ay, bled. Deməli, bütün DSK-da gecikmiş rütbələr, vəzifələr bu dəqiqə pulla verilir. Hamısı da Rəşad Sadıqova çatır pulu. Baxın ha. Dezerti Rəşad deyirlər. Bunun adına Dezerti Rəşad deyirlər. Dezerti Rəşad. Hər generalın kliçkası var, adı var. Mənə cəza deyirlər. Orduda mənim adım cəza idi. Cəza. Çox stroqu zabit olduğuma görə, cəza çox verdiyimə görə mənim orduda kliçkam cəza idi. Cəza. Cəza gəldi deyirlər. Nəysə, indi bax bu adamın da kliçkası nədir? Dezerti. Bundan başqa deyir ki, bu sərət qoşuna bu elə belə adam yazmır bunu. Efir gedişatında yazdı. Da var, efir gedişatında yazdı. Bu da başqa sərət qoşunlarının polkovnik leytenantıdır. Baxın, tanıyıram, yaxşı oğlanlardan biridir. Deməli, Zastavada deyir olduğu müddətdə hələ növbədə leytenant olan vaxtı, növbədə leytenant, baş leytenant olan vaxtı. Ustolda yatırmış, ustolun ayaqlarını, belə belinə belini, qollarını həm belə qolpunazda bağlayırmışlar, əskərlər bağlayırmış. Və çığırırmışlar, həyəcan, həyəcan, qalxırmış, yıxılırmış, düşürmüş. Yıxılırmış, onu da məzələnirmişlər əskərlər. Görün, o kadrlar varsa mən atayım, onu buradan yayınlayayım. İlham Əliyevin başı qərərgah rəisini yayınlayayım. Deməli, DSK-nın bütün sərhəd dəstələrini tasa 30 durubdu. Dövlət Sərhəd Xidmətinin Bütün sərhəd dəstələrini, hamısını tasa 30 durub, tasa. Birisi də qədər, nə qədər, aylığı nə qədərdir, illiyi nə qədərdir. Bax, belə tasa 30 durub, dəyərlən vətənlərim. Dəhşətdir, dəhşət. Görürsünüzmü? Azərbaycan ordusu nə gündədir? Azərbaycan sərhəd qoşunları nə gündədir?
Azərbaycanı mən danışdım yaşmadan 052'dən. 052 ilə artıq adi hərbi hissədə fərq qalmayıbdır. İçinə sıçıblar 052'nin. Artıq sizin xüsusi təyinatlılarınız yoxdur. Vəssalam. Vəssalam. İlham Əliyevin poxlu təyinatlılarıdır. Artıq xüsusi təyinatlı deyilən bir şey qalmadı. Xüsusi olmayan, nə bilim adi, hansısa bir geri zəkalı bir brigad eləyiblər. Qutardı getdi.